İyulun 18-i saat 21:15 radələrində Rusiya sülh məramlarını müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri Azərbaycan ordusunun Ağdam rayonu istiqamətində yerləşən mövqelərinin qarşısında uzunmüddətli fortifikasiya qurğularını quraşdırmağa cəhd göstəriblər. Bu barədə Müdafiə Nazirliyindən bildirilib. Ordumuzun bölmələri tərəfindən görülən təxirəsalınmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb. Bundan başqa iyulun 19-u saat 00:40-dan 01:40-ədək Ermənistan silahlı qüvvələrinin bölmələri İstisu, Basarkeçər rayonlarının Yuxarı Şorça və Qafan rayonunun Acıbaç yaşayış müəssisəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun İstisu, Molla Bayramlı və Naxçıvan Muxtar Respublikasının Cufa rayonunun Boyəhməd yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərini atıcı silahlardan fasilələrlə atəşə tutub. Bölmələrimiz tərəfindən cavab tədbirləri görülüb.